Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ABŞ uzun müddətdir üzərində işlədiyi yeni hipersəs raketini sınaqdan keçirib. Müsavat.com haber verir ki, ABŞ Müdafiə Nazirliyi bunun ilk əməliyyat sınağı olduğunu vurgulayarak B-52 bombardmancı təyyarəsindən atılan raketin səsdən 5 dəfə daha sürətli hərəkət etdiyini açıqlayıb. 3 ildir bir sıra uğursuz sınaqlara imza atan ABŞ, Rusiya və Çindən sonra bu silaha sahib olduğunu dünyaya bəyan edib. Hərbi analitiklər sözü gedən sınağın həmin ölkələrə bir mesaj olduğunu vurguladılar. Hatırladaq ki, Rusiya Prezidenti Vladimir Putin bu yaxınlarda ilin sonuna qədər hipersəsli Satan 2 nüvə raketinin ikinci sınağına dair təcili göstəriş verib. Putinin tapşırığından sonra ABŞ öz donanmasına aid yeni hazırlanmış döyüş gəmilərinin nüvə silahı potensialının artırılmasına dair tənzimləmə edib.